がです。Həqiqətən bura təhlükəlidir, həqiqətən bura sökülməyəcək. Heç bir belə kağız bir görməmişik, bizə məhkəmədən kağız göstərmədilər. Onu hələ ki göstərməyiblər və burada karoşi siz bilirsiniz də, insanları döyüblər. İndi qaçda olub da, vəziyyət belə. Ancaq bir polislər artıq orada yoxdur. Yerdə artıq polislər yoxdurmuyor. Okey, bilmirəm, mən bayra baxmamışam, mən buradayım. Sizə nəsə məlumat veriblər mi? Bayaq danışıqdır. Bayağı ki burada çap edilir ya. Son durum ondan ibarətdir. Son durum ondan ibarətdir ki, polis nümayəndələri gəldi bizim yanımıza. Biz onlara söylədik nə baş verdiyini, mülkü şəkdə nə baş verdiyini bizdən soruşdu. Biz də dedik ki, burada sahibinin köməkçisi və onun yanında 5-6 fəhlə ilə bu otağa girib bizi döyüb. Mebilləri çaxmaq istəyirdi, biz oturduq mebillərin üstündə. Heç bir müqavimət göstərmirdik, amma bizi saçımızdan yolub təpikləyirdilər. Bəzi ona yaxın insan xəsarət alıb burada. Onu da protokollaşdıracaq yəqin şamsını. Ondan sonra polis nümayəndəsi gəlir yaxınlaşdı ki, biz hamısını uzaqlaşdırmışıq buradan. Sabahdan icra hakimiyyətindən sizə müraciət gələcək. Və ondan sonra müəyyənləşəcək buranın taleyi və bizim taleyimiz. Sabah icra hakimiyyətindən demək məlumat gəlir. Bizə elə də söylədilər. Polislər hazırda oradadırlar mı? Polislər, bizə nəzarət 2 nəfər oradadır. Buranın uçaskovusu və bilmirəm kimdir yanında, o da polis nümayəndəsidir. Onlar yəqin ki, bizim təhlükəsizliyini qorumaq üçün buradadırlar. Bugün Eldar Əzizova gəlmişsiniz. Thank you for coming. My boss is here. The ambassador of the European Union. Amazing. Bugün Eldar Əzizova gəlmişdir. Görüşdünüzmü ki? Yox, mən burada deyildim Eldar Əzizov gələndə bura. Çox təəssüf ki, amma mən baxışdım. Okay, so they left now. Now they just recently left. Yes, I don't know. Well, I don't know what's going to happen. They said that the. I have no idea what's going to happen next. We're having constant surprises here. Are the master class people? They're still here? No, they left already. They left already. Yeah. Okay. And Dutch ambassador, I suppose. I heard he was here. No, he was not here. No. Siz tercüme edebilir misiniz? Yox, sadəcə soruşurdu insanlar, workshopda olan insanlar, kim workshopu verirdilər, buradadılar yoxsa yox. Onlar burada, kim idi yani? Onlar uca getdilər və o şəxs kim idi? Lə yazınam, bizim. Gələcək.
came this city administration councils, and they said you have to leave this building today because we are supposed that can be used for you. And we said it's not a deal, you know, you're just supposing and just come with any paper, with the signed paper that it's dangerous. We are sure it's not dangerous, you know, it's a safe building. Yeah, it was for the last 100. Yani biraz da yukarıdan.